Tariq surəsi Məkkədə nazil olmuşdur, 17 ayədir. Başlayın və mərhəban Allahın adı ilə. And olsun gecəyə və gecə gələnə. Sən nə bilirsən o gecə gələnin nədir? O, nuru qaranlıqdan yaran parlaq verilulduzdur. Bütün bunlara and olsun. Elə bir kəs yoxdur ki, onun və əməllərinin üzərində əqidə və əməllərinə səhifələrdə yazmaqla onu dünyada hadisələrdən saxlayan və bərzəxtdə və qiyamətdə əbədi mənzilin sərhəddinə yetişəcənə onu qoruyan bir şəxs ya bir dəstədən ibarət olan bir gözəççi olmasın. Elə isə insan baxmalıdır ki, nədən yaradılmışdır. O su çırayan bir suda kişi və qadın nöqtəsinin qarışığından yaradılmışdır. O su kişinin belindən və qadının ə, sinə sümüyünün arasından çıxır. Şübhəsiz ki, o yaradan Allah onu insan ölümdən sonra həyata qaytarmağa da qadirdir. Gizlin sirləri aşkar olacağı beyinlərin imanı və küfrü, nəfslərin fəzilətləri və rəzilətləri, qəbilələrin illəri və əməllərin gizlilikləri meydana çıxacağı gün, o gün ilahi əzabının müqabilində onun nə bir gücü, nə də bir köməkçisi olar. And olsun dönüşü olan göyə buxarlar göyə qalxdıqdan sonra yağış şəklində qayıdırlar və ulduzları gürub etdikdən sonra şərq tərəfdən geri qayıdırlar. And olsun bu dağların qay qaynaması, bitkilərin bitməsi və qiyamət günə qoyun qoyunundakıları çölə tökmək üçün yarıqları olan ki görün şübəsiz haqla batılı ayıran qəti bir kələmdir və əsla boş bir söz və zərafat deyildir. Əlbəttə onlar daim hiylə və məkr işlədirlər və mən də hiylələrinin müqabilində bir tədbir tökərəm. Beləcə ya peyğəmbər kəfirlərə mütləqdir və onları bir az öz başlarına bura bir müddət mücadilə və mübarizə və intiqama başlama.